Onun nefesinin dayandığı yerde başladı her şey. O, 1975-ci il 2 yanvar tarixində Qəbələ rayonunun Vəndam qəsəbəsində anadan olub. Bu millətin arzuladığı böyük qayıdışın carçısı oldu. O bitməyən bir tarix, unudulmayan əfsanədir. Elə bir iz qoydu ki ürəklərdə, elə bir qığılcım oldu ki, hər gün daha da alovlandı könüllərdə. 2020-ci il 14 iyul tarixində Tovuz istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsini ucaldı. Səngərlərdə yetişdirdiyi igid əsgərlər bugün onun qisasını aldı. Ruhun şad olsun, qanla tarix yazan generalım. Abışov Bəhruz 18 iyun 1983-cü ildə Nohurquşlaq kəndində anadan olub. 8 noyabr 2020-ci ildə Şuşa istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Abdurrahmanov Əfqan 25 iyun 1976-cı ildə Əmirvan kəndində anadan olub. 9 oktyabr 2020-ci ildə Tapqaraqoyunlu istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. İsmailov Natiq 5 mart 1980-ci ildə Bunut kəndində anadan olub. 17 oktyabr 2020-ci ildə Füzuli istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. Ənvərli Akşin 10 oktyabr 1994-cü ildə Qəbələdə anadan olub. 6 noyabr 2020-ci il tarixində Xocavənd istiqamətində gedən döyüşlərdə şəhid olub. Qasımov Təbriz 16 fevral 1993-cü ildə Yemişənli kəndində anadan olub. 6 noyabr 2020-ci ildə Ağdərə istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsini ucalıb. Baxışov Hakim 13 dekabr 2000-ci ildə Topa kəndində dünyaya göz açıb. 27 sentyabr 2020-ci ildə Kəlbəcər və Murov istiqamətində gedən döyüşlərdə şəhid olub. Mikayılı Mikayıl 24 sentyabr 1993-cü ildə Mıxılqovaq kəndində anadan olub. 30 sentyabr 2020-ci ildə Murov və Kəlbəcər istiqamətində gedən döyüşlərdə şəhid olub. Abdurrahmanov Elvin 1 oktyabr 1996-cı ildə Əmirvan kəndində anadan olub. 2 oktyabr 2020-ci ildə Füzuli istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsini ucalıb. Kərimov İsmail 3 noyabr 1990-cı il Tüntür kəndində anadan olub. 6 oktyabr 2020-ci ildə Tərtər istiqamətində gedən döyüşlərdə şəhid olub. Səfərçinov Xeyirbəy 5 oktyabr 1993-cü ildə Yeni Dızaqlı kəndində anadan olub. 22 oktyabr 2020-ci ildə Ağdərə istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsini ucalıb. Şirinov Talih 21 oktyabr 1996-cı ildə Çuxur Qəbələ kəndində dünyaya gəlib. 7 oktyabr 2020-ci il tarixində Talış kəndi uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsini ucalıb. Eyibov Sərvan 2 noyabr 1998-ci ildə Böyük Pirəlli kəndində anadan olub. 12 oktyabr 2020-ci ildə Suqovşan istiqamətində gedən döyüşlərdə şəhid olub. Rəhimov Elnur 25 iyul 2000-ci ildə Mıxlıqovaq kəndində dünyaya gəlib. 27 sentyabr 2020-ci ildə Füzuli istiqamətində gedən döyüşlərdə şəhid olub. İdrusov Ruslan 6 iyun 2002-ci ildə Qəmərvan kəndində anadan olub. 1 oktyabr 2020-ci il tarixində Suqovşan istiqamətində gedən döyüşlərdə şəhid olub. Musazadə Azər 25 iyun 1998-ci ildə Şəfili kəndində anadan olub. 13 oktyabr 2020-ci il tarixində Suqovşan istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsini ucalıb. Ağayev Tapdıq 2 dekabr 1990-cı ildə Tüntül kəndində anadan olub. 8 oktyabr 2020-ci il tarixində Füzuli istiqamətində gedən döyüşlərdə şəhid olub. Süleymanov Vasif 24 fevral 2002-ci ildə Bun qəsəbəsində anadan olub. 6 oktyabr 2020-ci ildə Füzuli istiqamətində gedən döyüşlərdə şəhid olub. Babayev Ağaşirin 16 may 2001-ci ildə Qəmərvan kəndində anadan olub. 6 noyabr 2020-ci ildə Xocavənd istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsini ucalıb. Bayramov Coşqun 25 may 1991-ci ildə Kiçik Əmli kəndində anadan olub. 6 oktyabr 2020-ci il tarixində Tərtər istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsini ucalıb.
Qədirov Vaksin 10 mart 1999-cu ildə Seyid Qışlaq kəndində anadan olub. 1 oktyabr 2020-ci il tarixində Murov Kəlbəcər istiqamətində gedən döyüşlərdə qəhrəmancasına şəhid olub. Əhmədov Mikayıl 24 iyul 1993-cü ildə Səvalan kəndində anadan olub. 2 noyabr 2020-ci il tarixində Şuşa istiqamətində gedən döyüşlərdə şəhid olub. Rəhimov Fariz 20 sentyabr 2001-ci ildə Əmirvan kəndində anadan olub. 8 noyabr 2020-ci il tarixində Şuşa istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. Nəsrullayev Rəşid 11 iyul 1993-cü ildə Nic qəsəbəsində anadan olub. 2 noyabr 2020-ci il tarixində Ağdər istiqamətində gedən döyüşlərdə şəhid olub. Mustafayev Elməddin 1 may 2001-ci ildə Qəbilə rayonunda anadan olub. 10 oktyabr 2020-ci ildə Füzuli istiqamətində gedən döyüşlərdə şəhid olub. Heydarov Adəm 26 mart 2000-ci ildə Bum qəsəbəsində anadan olub. 13 oktyabr 2020-ci il tarixində Ağdər istiqamətində gedən döyüşlərdə şəhid olub. Atakişiyev Rüstəm 24 dekabr 2000-ci ildə Tüntül kəndində anadan olub. 21 oktyabr 2020-ci ildə Şuşa istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsini ucalıb. Səmədli Vüqar 23 fevral 1992-ci ildə Yengicə kəndində anadan olub. 2 noyabr 2020-ci il tarixində Şuşa istiqamətində gedən döyüşlərdə şəhid olub. Yusifov İmaməddin 22 iyul 2002-ci ildə Mıxlıqovaq kəndində dünyaya gəlib. 7 oktyabr 2020-ci il tarixində Füzuli və Horadiz istiqamətində gedən döyüşlərdə şəhid olub. Bayramov Aydın 2 avqust 1997-ci ildə Əmirvan kəndində anadan olub. 14 oktyabr 2020-ci ildə Suqovşan istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. Dəmirli Elşən 15 oktyabr 1998-ci ildə Nic qəsəbəsində anadan olub. 27 sentyabr 2020-ci ildə Ballıqaya uğrunda gedən döyüşlərdə şəhid olub. Babayev İqbal 10 sentyabr 1995-ci ildə Qəmərvan kəndində anadan olub. 28 oktyabr 2020-ci ildə Füzuli istiqamətində gedən döyüşlərdə şəhid olub. Qurbanov İsmayıl 6 mart 2001-ci ildə Böyük Pirəlli kəndində anadan olub. 27 sentyabr 2020-ci ildə Füzuli istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. Mikayılov Şöhrət 26 fevral 2002-ci ildə Zərgərli kəndində dünyaya gəlib. 31 oktyabr 2020-ci il tarixində Qubadlı istiqamətində gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. Cəlilov Tural 10 aprel 1996-cı ildə Yeni Qızaqlı kəndində anadan olub. 7 oktyabr 2020-ci ildə Ağdərə istiqamətində gedən döyüşlərdə şəhid olub. Zeynalov Əsəd 12 avqust 1999-cu ildə Seyid Qışlaq kəndində anadan olub. 13 oktyabr 2020-ci il tarixində Tərtər istiqamətində gedən döyüşlərdə şəhid olub. Əmraslanov Ümman 21 dekabr 1996-cı ildə Mıxlıqovaq kəndində anadan olub. 2 oktyabr 2020-ci ildə Suqovşan istiqamətində gedən döyüşlərdə şəhid olub. Üzeyrov Qoşqar 26 yanvar 2002-ci ildə Sultanxa kəndində anadan olub. 9 noyabr 2020-ci ildə Xocavənd istiqamətində gedən döyüşlərdə şəhid olub. Qəbələ TV rəhbərliyi və kollektiv adından Allahdan bütün şəhidlərə rəhmət, ailələrinə səbir diləyirik. Ruhunuz şad, məkanınız cənnət olsun, əziz vətən oğulları.